Açıq şəkildə satılan qoz, fındıq və ədviyyatlar uyğun müddətdə saxlanmadığıda meydana gələ biləcək kif, törəmə aflatoksin gələcəkdə qaraciyər zədələnməsinə və xərçənginə səbəb ola bilər. Bu barədə sağlam qida mütəxəssisləri xəbərdarlıq edir. İctimaiyyət arasında açıq şəkildə satılan məhsulların daha sağlam, daha təravətli və təbii olduğuna dair yanlış təsəvvürün olduğuna diqqət çəkən mütəxəssislər xüsusilə bazarda və açıq şəkildə satılan qoz, fındıq, ədviyyatların istehsal vaxtının, tövsiyə olunan istehlak tarixinin məz mununun və etiketinin olmadığını bildirib, gigiyena baxımından sağlamlığa təhlükə yarada biləcək riskləri olduğu vurğulanır.